Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakıda orta əmək haqqı 1066 manat təşkil edib. Big Az Bakı Şəhər Statistika İdarəsinə istinadən xəbər verir ki, bu 2022-ci ilin yanvar-iyun aylarına aid olan məlumatdır. 2021-ci ilin müvafiq dövrünə nisbətən orta maaşda 13,1% artım olub. Qeyd edək ki, bu məbləğ əmək haqqının tutulmalardan öncəsi məbləğini ifadə edir.